Siz demek ki Şaxta babadan çox şeylər gözləyirdiniz. Demək nələr gözləyirdiniz? Maşın gözləyirdiniz, tapança gözləyirdiniz. Bəs atanızı niyə çağırmadınız? Atanız da gələrdi, gələrdi, o da söhbət eləyərdi. Atanızı da tanıyardım. O mənlə ancaq telefonla danışır, amma özü gəlib çıxmır bir şəkildə bura. O da gəlsəydi, hara getdi atanız? Atanız maşını düzəltməyə. Ha, maşını düzəltməyə getdi. Girin maşını düzəltməyə. Ha, elə mi? Ha. Bir gəlin bala, bax, onu ancaq qapıya vura bilərsən. Bax, o qapıya gəl vur. Elə pəncərə. Ha, pəncərə yox, elə qapıya vur, gələn yox, oraya yox. Yox, oraya vursan düşəcək yerə, görsən, amma qapıya vursan yerə düşməz. Gəl Şaxta babamı bir dənəsini istifadə eləsin, görə hələ bir. Görə Şaxta baba ata bilirim onu. Hoppa! İkincisini taxam. İkincisini taxam. Mən deyim. Bəli, sən deyə bilərsən. Gördün? Bunu da taxam. Əli tutmasa, hoppa, gördün? Gördün? Düz vursan, o yapışacaq. Amma əli vursan, yapışmayacaq. Demək, düz vurmaq lazımdır. Oldu mu? Aha, sən orada divarda ne edersen, yazın asarsan, birden acımışan sen, acımışan, oraya koş girdin sen. Bak, hatan dedi ki, beli, beli, dediler ki, bak, bu da senindi, bunu da saklayarsan, sonra yersen, oldu mu? Kapıla bağlayan, siz onları bir yerde oynayarsın, bas buna baktın mı sen Bilgen, buna baktın mı sen? Görə nə dər gedir bu? Bax, belə gedir, görürsən mi? Ooo! O, qalemva gəndi. Nətər maşını? Qalemva gəndi. Sanki qalemva gəndi oxşuyur. Mənə ab gələr. Ab. İndi. Nə? Bunu da partladaq mı? Bunu da partladaq mı? Bəli. Partladaq mı bunu? Bəli. Partladaq mı bunu? Bəli. Nədə partladaqlar? Aaa, əvvəlkilərdə sizə bunu gətirmirdim. Baxa görə, baxdayım mı bu belə? Ooo, nə təşdiymiş? Haa, bu tərəfdəymiş, ey ya. Beləymiş, gördünüz mü nətərmiş? Ooo, nələr döküldü yerə? Haa, hoşunuza gəldi mi? Bax, çoxlu şeylər dökün içindən, görürsünüz? Hoşunuza gəldi bu? Atanızı o deyərsiniz, sizə bunlar alar belə ki, özünüzə baxarsınız, nədər işləyir bu belə? Mənə də maraqlıydı, haa! Mənə də maraqlı gəldi. İçindən çıxdım. Onun içindən çıxdı. Haa, yəni onu orada saxlamaq üçün, də? Amma yaman partladı, haa, eləmi bir yan? Yaman partladı. Siz hiss elədiniz nətə partladı? Mənə çox maraqlı gəldi, nətə partladı elə? Yaxşı balalar, mən yavaş-yavaş gedim. Gedim başqa bəbələr də məndən oyuncaqlar gözləyirlər. Onlara da gedib dəyməliyəm. Oldu mu? Oldu. Mənə icazə verirsiniz, mən gedim? Hə. Sən də icazə verirsən, Bilgahan? Hə. Onda mən artıq gedim başqa bəbələrə də oyuncaqlar aparım, yeməklər aparım. Oldu mu? Oldu. Hə. Sağ olu deyirsiniz mənə? Sağ ol. Hə. Sağ ol deyirsən qızım mənə? Elə mənə. Hoppa, aferin sizə. Siz böyük balalar olun. Atanızın, ananızın sözünə baxın. Dərslərini sən də yaxşı oxur. Atan çox bəhs edir səndən mənə. Deyir ki, sən hərəklərdən bir şeir söylə heç olmasa. Su. Aha. Su baba. Aha. Su. Aha. Hansı şeiri bilirsən? Hə? Hə?
Hansı hərfin şeydin bilirsən? Aha. Ha, denə görə A hərfindən. Aha. Bəli. Ağzlarım önümdə yap, ana sözündəyəm. Aa, maraqlıdır, maraqlıdır. Sən çox hərf keçmişsən, eşitdim beləncə. Ha, hərflər hər birinin altında da şeylər öyrədirlər sizə. Siz o şeyləri bir-bir hamısını atanızdanızla öyrənirsiniz. Yaxşı, mən gedim artıq. Görəm, siz Şaxta babanın şeylərini az öyrənmişsiniz. Amma elə fikirləşirəm ki, gələni daha yaxşı çalışacaqsınız. Düzdür eləmmi? Hə. Sevcan, düzdür eləmmi? Gələni daha yaxşı çalışacaqsınız dərsinizə. Sağ ol, sağ ol. Sağ ol, quzum, sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Bax, o buradan çıxıb. Sağ ol, mən gel. Götbə. Ya. Sağ olun. Gedin başqa bəbələrə də boncuqlarını verim artıq. Oldu mu? Oldu. Yaxşı. Görüşmək üzərə. Sağ olun. Deyəsən daha çox ola bilər. Buradadır biri. Baxım görüm. Bir də o. Aha. Bir də bu. Aha. Bəs qalanlar hardadır? Neçə dənə olur bunlardan? Bir də bura. 5 dənə yazır axı burada. Yazılı da elə ki 5 dənə yazır ha bir gün. Burada yazısı var. Burada 5 dənə yazır sanki ondan. Ha? Aha. Bir. Aha. Bunu da yapışdıraq görək. 5 dənə var. Belə 1 2 3 Aha, üçü. Bəs hamı qalan iki dənə səhər qalır. Dördün bəsi. Haradır bəs onları, hara atmışsan? Sən siz saxladın. Alıq, bu savurma deyə büyüklər şimdi. Aa. Büyükləri səf edir, bəbələrə gətirir. Aha, bunu yapışdıra bilmədim. Bu limonu qal. Aha, görəyəm. Aha, nə var onu başladı bu qədər. Bunu ancaq qapı yapışdırmaq lazımdır, hə, bir yan. Hə. Elə dedi. Sevcan üstünə atma. Sevcan gözün üstünə atma. Bəli. Düzdür. Sevcan üstünə atma. Deseyim ki, sizi getirir. Xoşun gəldi sənə? Hə. Aha. Bəs qan Sevcan da belə evcikdir. Mübarəkdir, mübarəkdir. Baxın, baxın. Bunu da xoşun gəldi sən, Sevcan. Bundan xoşun gəldi sən. Ayaqlar da var bunun belə. Qatlanan ayaqlar da var. Aha, nədir onlar? O, nə qədər çoxdur sənin burada oyuncaqların. Hə. Bax, atanız deyib demək şeyə, Şaxta baba, Şaxta baba da sizi nəzərə alıb, diqqət edib. Başa düşdünüzmü? Hə. Ən çox, sağ ol, kimə düşür onda? Atana. Hə, atayıb onda bir maç elə görüm hələ. Sən də bir maç elə girən görüm hələ, Sevcan. Ataya sağ ol, düşürmü Sevcan? Hə, sağ ol. Sizə bunu kimi gətirdi? Ata. Ata gətirmədi, Şaxta baba gətirdi. Amma Şaxta babaya kim demişdi gətirsin? Ata. Bəli. Onda sağ ol, kimə düşür Sevcan? Ata, sağ ol. Sağ ol, kimə düşür Sevcan? Hə.
Düşmür bana. Tamam da gel bir maçela atalım. Gel atalım bir maçela. Bu yüzden de maçela. Sen de. İki yüzünden de maçela. Buradan da. Ay sağ ol. Böyle paralar var.